Salam, necəsiz? Deməli mən sizdə prosedur elətdirmişdim. Vaginal genişlənməyə qarşı çox məmnun qaldım, çox razı qaldım. Çünki əməlli başlı fərq var idi. Yəni o intim münasibətdə əməlli başlı hiss olunur. Yəni partnyorumun necə deyərlər, o orqan hiss olunurdu əməlli başlı. O da çox razıdır prosedurdan, mən də çox razıyam. Doktorumuzun əlləri sağlıq. Yəni sağ olsun. Həqiqətən çox düşünürdüm bu proseduru elətdirməyə. Amma bilmirdim bu dərəcədə effektiv olacağını. Allah canınızı sağ eləsin. Ece xanıma da mən təşəkkür eləyirəm. Əlləri qızıldır. İnşallah yəqin ki yenidən müraciət eləyəcəm. Təbii ki, hələ ki o qədər razı qalmışam ki, ona görə hələ ki belə davam edək. İnşallah yenidən bir də müraciət eləyərəm.